Salam, əziz və hörmətli dostlar, xoş gördük. İnsaf Əli Hidayətəm və Güney Azərbaycan Milli Fəallar üçün jurnalist dərslərinin 33-cü qismətinin birinci bölümü, yəni əlif ilə xidmət izləyəm teori olacaq bəhsimiz. Geçən dəfə yadınızda olsa, nəslin değişməsindən və inqilab eləməsindən danışdıq. Dedik ki, hər nəsl bir dəfə inqilab elər və hər nəsl 30 ildən bir tazalanar, yeni nəsl gələr meydana və yeni nəslin təcrübəsi olmadığı üçün inqilaba hazır olar və inqilab eləyə bilər. Amma məchul yazmaq, əgər bir neçə nəsl, məsələn, məşrutədən tutun, Azərbaycan hər 33 ildə bir dəfə qətliama məruz qalıb, bir dəfə istibdada məruz qalıbdır, bir dəfə ağır bir baskıya məruz qalıbdır, hər 30 ildə. Və beləliklə demək olar ki, məsələn, 5 nəsl, bəlkə 6 nəsl, məşrutədən bu günə qədər Azərbaycanda qorxunu təcrübə edibdir. Qorxunu illər boyu yaşayıbdır. Siz fəqət 57 və Ayətullah Şəriət Mədari məsələsini hesablayın. İndi 57-dən 40 il keçir. 40 il. Və mütəəssifanə 40 ildən sonra Ayətullah Şəriət Mədarinin tərəfdarları, ki, o zaman 30, 40, 20 yaşları var idi. İndi 80 yaşları, 70 yaşları, 60 yaşları, 50 yaşları var. Hala cəsarət eləyib şəriət mədarinin adın dillərinə gətirəmirlər. Siz istibdadın, dərinliğin, ağırlığın, zorun, fişarın görür millətin üstündə. Yəni, onlar üçün şəriət mədar çıdılar, 50-40 ildən sonra belə adım dilə gətirə bilmirlərsə, onun haqqında danışa bilmirlərsə, qorxurlar şəriət mədarının adım dilə gətirsinlər. 40 ildə o qorxu bu ailədə və bu toplumda, içtimada, camiədə dəruni, içə çevirilir. Yəni, insanlar içdən öz içlərindən qani olublar. Özlərin qani eləyiblər ki, mən şəriət mədarinin adım dilə gətirsəm tutularam. Necə ki, Pişəvəri dövründən sonra, Pişəvəri dövründə o gözəl təcrübəyi, tarixini görən insanlar, o qətliamın qabağında, o zorakılığın, o zindanların, o qətli öldürmələrin, o şikəncələrin, o əziyyətlərin, o işsizlikların dalısında təhcə yol nə oldu? O böyük şəhidimizə lənət demək, onu tohin eləmək, onu təhqir eləmək, onun zidinə yalan deməkla mən rejimin tərəfdarıyam. Mən əmniyyət istəyirəm, mən rifah istəyirəm, mən iş istəyirəm, mən güc istəyirəm deyə onlara yalan atmaqlar oldu. Necə ki, Rıza Pahlavi gələndən sonra hətta qacarlar belə o qorxu, o baskı, o edamlar, o adam cırmaqlar, o adamı ikiyə bölmaqlar, o adamı diri-diri yandırmaqlar insanlara bunu gətirdi ki, mən hər nə qacar dövrəsində var danım və hər nə var onun ziddinə deyim, pis görsədim, ta rejim hakim, pəhləvi rejimi məni öldürməsin, işimi əlimdən almasın, ailəmə zərər verməsin. Bu o istibdadın ağır təsiridir. Ki, əvvəldə istibdad həmişə əvvəldə aktivləri, ya fəalları, ya çalışqan insanlarımızı hədəfə alar, amacı olar-olar, onları vurar, onları tutar, onları şikəncələr, onları ağır zindana verər. Bununla camiədə insanlara mesaj göndərər, peyam verər, söz verər ki, baxın,
Hər kəs bu adamın yolunu getsə, bu notayı fikir eləsə, bu sözü ağzına gətirsə, bu işi görürsə, yəni hər cəhətdən də tutar, mən onu tutaram, asaram, kəsərəm. Bu qorxunu hökumətlər zorla insanların canına getirmək istəyirlər. Hər nə qədər eləyə bilərlər bu qorxunu uzun zaman içində saxlayalar cəmiyyətin içində, cəmiyyəti belə qorxuya adət edər. O ictima, o toplum, o kənd, o şəhər, o məhəllə o qorxuya ağırırlar. Adət edər. Onu mənimsər, o cür yaşamağı özünə adi bir iş bilər. Məsələn, Allah rəhmət eləsin, bizim familiyalarımızdan biri var idi, edam oldu. 60-da, 61-də edam oldu. Mücahid zatda deyildi. Xiyabanda geçəndə cəvan danışçı, dörəyi darusazi danışçısı, dava dərman danışçısı bu xiyabandan geçəndə bir ittilaiyə verirlər. Bu ittilaiyəni alır, qoyur cibinə ki, oxuyaram görüm nədir, ya da alır, qoyur cibinə danışçıdır belə xəyat. Və elə 10 qədəm getməmiş, bəlkə də o ittilaiyəni verən dövlət məmurdu özü, adamı tuturlar, aparırlar, edam edirlər. Bir, iki ay içində adamı edam elədirlər. Çox işkəncədən sonra. Bizim kəndlilərimiz ki, əksərən savadsız, siyasəti bilməyən bir insanlardılar, hamısı qorxudan o adamın adını tutmazlar belə. Mən 28 illik jurnalistlik edirəm. Bu adamların bir çoxu mənim ailəmlə səlaməlik eləməzlər ki, sün insafəli tutulur, biz də tutula bilmək. İndi də ki, xariciyə çıxmışıq biz, ya Türkiyədə olanda, ya Kanada'da olanda, geridə bizlə heç kəs danışmaz, əlaqəyə girməz, çünki insafəli xariciyədədir. Dövlət buna ziddi inqilab deyir. Beləliklə, yəni hər famildən Azərbaycanda məşrutə dövründə, Rıza Pahlavi dövründə hər Azərbaycanlıdan Rıza Pahlavi gedəndən sonra İkinci Dünya Savaşının axir illərində öldürməklə Ayətullah Şəriət Mədari hərəkatı ilə onda hər ailədən bir nəfər tutub edam eləməkla, öldürməkla, zindana salmaqla, işin əldən almaqla, idarədən ixrac eləməkla, yəni adamları işsiz qoymaqla. Və sonralarda milli hərəkətin, Azərbaycan milli hərəkətində çalışqanlıq, dostların biri ilə bugün bəhs edirdik, buna milli hərəkət deyək, ya çalışqan deyək. Çünki türkcəni, biz türkcə danışmalıyıq, milli milli fəal deyəndə yarısı türkcə olur, yarısı ərəbcə olur və bu şeydir, düz deyil. Hər halda bu da bir bəhsidir. Amma o milli hərəkət dediğin adamla Urmuqöl üçün fəaliyyətlər nərdən çox tutublar? İstirlər, deyələr ki, hər kəs Urmuqölünə görə çalışsa tutar, bəs Urmuqölünə görə danışmır. Ana dilinə görə danışanları tuturlar. Ana dilinə görə danışmır. Qanun əsasının icrasını eləmək üçün, icraya gətirmək üçün fəaliyyət edənləri tuturlar. Danışmır. Danışsa tutar o. Azərbaycanda iqtisad yoxdur. Mədənlərimizi talan edirsiniz, aparırsınız, adamları tuturlar. Sən niyə danışırsan? Ağa işsizlik Azərbaycanda dərinləşir, çoxalır. Günlük-gündən yekəlir, bunları tuturlar, xaricəlləri falanları tuturlar, danışmıyor. Ağa, bu idarəldə fəsad, fəhşa, münşərat falan apardı, bu məvaddum xəddir, o, bu, bu falan, hər nədən danışırlar, hər ailədən bir nəfər, iki nəfər tutulubdur. Zindan təcrübə etdi, insanların rejim bir bərnamə ilə insanların hamısının canında bir qorxunu salıbdır. Yəni, insanların canında bir qorxu var.
O qorxu təəssüflə bahis olur ki, toplum bir dana mərzçılığa mütələ olur. Dedim, bu mərzçılıq tarixi bir sürətdə dədədən balıya, nənədən balıya gəlir. Famildən familə gəlir. Mənimsəşilir beləsi olmaq, qorxuda yaşamaq. Vaqiyyət budur ki, inqilab dövründəki qorxu indi yoxdur. Yəni, inqilab dövründə 57-dən danışırıq, şəriət mədarın adını tutmaq edam demək. Edam olmaq idi, zindana getmək. Hər kəs istirdi, işin əldən verməsin, bazarda tükanda olsun, məcbər ziddi vilayət fəqihi, yəni şəriət mədarını deməli idi. Ta Azərbaycan ittifaqən o yerlərdən idi ki, məcbər şəriət mədarı, məcbər ziddi vilayət fəqihi hər yerdən çox deyirdi. Çünki bu şuarın altında gizdənin məni edam eləməsinlər, tutmasınlar, işimi əlindən almasınlar, ailəmə zərər verməsinlər deyə bir fikir var. Uşaq istir danışa, danışma. Tutarlar, apararlar, ağlı yoxdur, filan yoxdur, zindana salarlar, filan elərlər. Urmu gölündən danışma, tutarlar, apararlar, gətirərlər. Ana dilindən danışma, baba türkü nədir, ondan ötürü danışırsan, türkdən ötürü. Bu dillə bir zaman ya rəsmi olar, ya rəsmi olmaz, canına əldən vermə. Bunlar o şeylərdir ki, səbəb olur insanlar qorxunu mənimsəsinlər. Bu dövrdə bir iddə insanlar məchul yazmağa və məchul olmağa adət edilir. Yəni, bir iddəsi necə hizblər zirzəmini olur, zirzəmilərə girirlər, yer altına girirlər, qaranlıqlarda olurlar, heç kəs istəmir adı bəlli olsun, hangi hizbidəndir, hangi hizbə əlaqəsi vardır bunlar görsəsin. Bu bir dənə fərhəncə, kültürə çevirilir. Bir kültür olur. Bir ictimai norm olur. Normu ictimai. Rivali ictimai. Yəni, cami buna adət edir ki, elə beləsi olur. Bir dənə fərhənc yaranır yazılıqda və danışmaqda. Məhsuldan. Demir ki, insaf əli dedi. Dedi ki, deyilir. Kim deyir? Mənbəyi bəlli deyil. Beləsi deyəndə iki dənə ittifak düşür. Bir var deyəsən, İnsafəli, Həsən, Hüseyin, Əhməd, Günas dedi, o, bu dedi. Yəni, deyirsən ki, mən bunlara qulaq asıram. Mən bu sözə inanıram. Onda özümü qoyursan güllənin qabağına, məni edam edin. Məhsul danışanda deyirsən ki, beləsi dedilər. Kim dedi? Ha zaman dedi, nə dedi, nə dedisi bəlli olur, qalanı bəlli olur. Yəni, məsuliyyəti atırsan özündən. Elə bir ki, bunu bir kütəbacıdan eşitmirsən, bəlli olmayan bir adamlardan eşitmirsən. Etiqatın da yoxdur. Diqqət buyurursun, nə olur? İndi bir neçə cümlə, məhsul cümlə danışaq. Ta görək ki, biz nəcə danışıq. A, deyirlər, filan kəs tutulubdur. Bir iddə qanuni əsasının icrasını istəyirlər. Mən yan istəmirəm ha. Bir iddə pan-türk istəyirlər, ana dil istəyirlər. Yəni, mən pan-türk istəyirəm, bir iddə pan-türk istəyirlər, ana dil istəyirlər və mən istəmirəm. Onları da tanımıram əlbəttə. Bir iddə insanlar Urmu gölün su gəlsin, dövlətin qabağında durur. Urmu gölündə su istəyirlər. Bir iddə insanlar var, federalistdirlər. Bir iddə insanlar var, deyirlər ki, vətən Azərbaycandır, İran deyil. Bir iddə insanlar var, İrançıları pan-pantars deyə, pan-İrançı deyə
vururlar. Birlikte de insanlar vardı. Pantürkler, Panazerbaycansıdırlar. Yani bunları görsen dikkat buyurun, hamısında məhsul danışır. Məhsul danışmağın əsərlərini sizə deyim. Yazmağımızda da bu cürdür. Yani biz bir dana məqalə yazırıq, orada yeri göy bir-birinə tikirik ki, bəlli olmasın. Nə yazan bəlli olsun, nə yazanın fikri bəlli olsun, nə mənbə bəlli olsun, nə tarix doğru düzgün bəlli olsun. Heç sadı bəlli iletməyə çalışmıyor. Çünkü istəmirik. Düşmənə bir iz buraxaq ki, o gələ məni tapaq. Ama mən tutulmayayım daha, sözümü də deyim. Adamlar baş tapaqlar. Ama bu fərhəncin bizə çox ağır, mənfi təsiri var. Çox ağır, mənfi təsiri var. Nədir? Onları danışaq. Bu günləri mən çalışacağım bu məhsul yazmağı açıqlayan hər dəqiqədə əgər bir dana bəndi desəm bəlkə 20 dəqiqə bu haqda danışaram umaram ki bir dəqiqə də yarım 2 dəqiqə hər bəndi deyəm. Məhsul yazmaq bir tarixi sürəcdən keçəndən sonra insanlar bir dərin qorxunu idamın zindanı təcrübə eləyəndən sonra iç istəyinə çevrilər. Bir növ yaşam tərzi, bir növ yaşam yöntəmi olar. Pəs bir tarixi sürəcdən sonra yaşama çevirlər. Bir cür bir yaşamdır. Gizlində yaşamaq, qaranlıqda yaşamaq, hədəfdə olmamaq. İkinci, bu məhsul yazmaq, məhsul danışmaq və məhsul olmaq. Məhsul yazmağı, danışmağı dedik, məhsul olmaq. Məhsul olmaq budur ki, mən öz adımdan danışmayayım. Mən adımı qoyum Ərsalan, Alp Ərsalan, Səhənd, Savalan, Dəniz, Uqyanuz, Ay, Günəş, İldırım, Qasırqa, Tufan, bir ad qoyum ki, hər halda onu axtarsa dövlət məni tapmasın. Mən özüm bir zaman bu işi gördüm. Yəni o zaman Ruznamə Salamda yazırdıq biz də yazılarımızın əsasında pul alırdıq. Birdən görürdün ki, adam istir bir gündə iki məqalə yazsın. Deyirlər ki, olmaz. Sən bir adına, bir adın iki bir ad iki məqalə yazanmaz Ruznamə. Gərək biri adsız ola. Gərək adsız ola, deyir də müstəar ad seçilir. Mən bəzən xanımımım ya bir dostum var idi, onun adına yazardım. Çox az, bəlkə ondan azad beləsi yazdım. Sonra gördüm ki, məsuliyyətindən qaçıram. Bəs bu məhsul olmağın bir sürəci də bundan qorxuruq ki, bizi tutacaqlar, bizi zindana salacaqlar, şikəncə eləyəcəklər, mühakimə eləyəcəklər, edam eləyəcəklər, işimizi əlimizdən alacaqlar, müşkül çıxacaqlar. Yəni, qorxu var canımızda. Tarixən bir qorxu xanəvədən gedir. Məsələn, əvvəl inqilabda iki gidən məvaddi müxəddirə edam elərdilər. İndi tonla gəlir, aparır, edam eləmirlər. Hər kəs məvaddi müxəddir çəksəydi edam olardı, indi edam olmur. Hər kəsin cibində bir elamiyyə tapılsaydı edam olardı, indi fəal da olurlar, gedirlər, farsları deyirəm hələ iş, Azərbaycanlarda danışmıram, gedirlər dövlətin qabağına, rapimalı ilə falan, bəhman edam olunmur. Amma indi adamlar Azərbaycanda o zamandan çox qorxurlar. İndi adamlar Azərbaycanda inqilabdan çox qorxurlar. Çünki 40 il qorxu demək ki, bir nəsl yox, üç nəsl. Bir o nəsli ki, inqilabda 20 yaşdan yuxarı idi. Yəni,
Yox, 16-17'den yuxarıydı. Onlar edam olublar, çünki 14 yaşında adam edam olubdu İranda, Azərbaycanda. Bir nəsl İngiladda doğulanlar idi ki, indi onların 40 yaşları vardı, ikinci nəsilləri gəlibdi. Bir nəsl indi doğulanlardı. Yəni, 3 nəsl əl-an 40 ilin içində bir qorxunu təcrübə edirlər. Bunlar hər günə qorxudan uzaq cəhmək üçün özlərin nəkərə məhsul tutmalıdırlar. Niyə məhsul tuturlar? Əvvəl bu ki, sistemi ictimai və siyasiyə etimadları yoxdur. Sistemi siyasi və ictimaiyə etimadları olmadığı üçün onun naməşru bilirlər. Bilirlər ki, sistemi siyasi və ictimai qanuna, əxlaqa, insaniyyətə etiqadı yoxdur. Sistemi siyasi və ictimai hakim heç nə məsuliyyət götürmür. Qeyri-məsul, mafiyayı bir sistemdir. Sistemi siyasi hakim əgər məsuliyyət götürsə, deyir, ağa, mənim bir qanunum vardır. Bu qanunun əsasında hamı, məsələn, ana dilində danışa bilər, Azərbaycanda danışa bilər, yəni yaza, bunları üçün fəaliyyət edə bilər, hizb qura bilə bilər, rahibəmanlıq edə bilər, çünki qanundur bu. Mafiya nədir? Mafiya budur ki, bir qanun var, mənə nə var? Mənim istəyim beləsidir, mənim mənafiyim beləsidir, bu mənafiyim üçün mən adam öldürürəm. Bu mənafiyimin ziddinə olanları da öldürürəm, mənlə rəqib olanları da öldürürəm. Amma bir siyasi, məsul dövlət deyir, ağa, bir qanunum var. Bu qanunun əsasında hər kəs işləsə, tamam, qəbulumdur. Hər kəs bu qanundan eşiyə çıxsa, istəsə, mən bu dövləti yıxsın, mən onunla müxalifəm. Amma indi Güney Azərbaycanda və İran adlanan məmləkətdə, məmalikdə, məmləkətdə yox, məmləkətlərdə qanun çərçivəsində işləmək mafiya ilə mübarizə eləmək. Yəni, bu günləri Cumhuriyyət İslami əgər ana dili haqqında danışırsan, yazırsan, səni tutursa, əgər bir hizb qurursan, ya bir hizbdə fəaliyyət edirsən, səni tutursa, əgər iqtisadi bir fəaliyyət edirsən, səni tutursa, əgər bir siyasi yazı yazırsan, səni tutursa, əgər bir dini baxışın var, səni tutursa, əgər bir filan baxışın var, səni tutursa, qanun əsasının ziddi nədir? Mafiya bir dövlətdir. Məsuliyyət götürən bir dövlətdir. Çünki qanun çərçivəsində sənin haqları taplamağa çalışır. Sən istəyirsən qanun çərçivəsində çalışasan, o dövlət, o mafiya sənə özünə rəqib görür. Niyə biz pan-fars deyə, pan-iranist deyə danışırıq? Çünki Azərbaycanın türkü və türkü dili azərbaycanlılı bir rəqib görür ki, o qədər ciddi rəqib ki, bunu öldürməsən, bunu mühakimə eləməsən, bunu zindana salmasan, bunu qorxutmasan, bu gələcək mənim əlimdən alacaqdır. Əslində, demokrasi ziddinə bir hərəkət, mafiyayı bir hərəkətdir. Onun üçün biz onun qabağında əksüləmən göstərməliyik. Çünki qanun deyil. Çünki bunun qaziləri, hakimləri, nümayəndə məclisi, dövləti hamısı mafiyadır. Mafiyanın şəraiti əslə budur. Siz bir məsuliyyəti ictimai götürən dövlət ilə tərəf olsanız, o deyir, bu mənim qanunumdur. Bu mənim qanun əsasımdır, bu da mənim qanun cinayimdir, bu da mənim canəndəcilik qanunumdur, bu da mənim, nə bilim, çeç qanunumdur, bu fəaliyyət siyasi qanunumdur, bu mətbuat qanunumdur, bu da qanunlarım var. Hər kəs bu qanunda azadlı yazsın, fəaliyyət eləsin. İndi mən qoymaram Azərbaycanda bir hizbi düzəlsin, qoymaram Azərbaycanda bir bank düzəlsin, qoymaram Azərbaycanda Urmugölünə su aparmaq üçün fəaliyyət olsun, qoymaram. Yəni bu bir mafiya. Və mütəəssifanə İran dövləti mafiya əsasında idarə olur. Danışanda özləri su mafiyasından danışırlar, amuzuş və pərvəriş mafiyasından danışırlar, iqtisad mafiyasından, varidat mafiyasından, sadirat mafiyasından, pambıq mafiyasından, ağaç mafiyasından, şəkər mafiyasından, duz mafiyasından, paltar parça mafiyasından, hər şeydə mafiya var. Yəni bu dövlət mafiya dövlətdir. Nəft mafiyasından, iskilə mafiyasından,
Dünyanın en büyük kaçakçı devleti İran devletidir. Niye? Çünkü dünyanın heç yerinde kaçakçıları bime edemezler. Ama İran devleti neyinki indiyecek kaçakçılara təşkilat düzeltmişdi, onları dövlət əlindən, pasların əlindən aparırdı, gətirirdi. Bəlkə bugündən sabaha qədər daha çox olacaq. Çünki yavaş-yavaş dünya gedir, biraz İrana baskını soxasın. Onun üçün də bu mafiyalığa daha mafiya olacaqdır. Pəs, biri də budur ki, o İranda çalışan bir insan bir çox mafiyalarla ki onun da başında bir mafya dövlətçilik var və dövlət adı altında, dövlət adı qanun adı demektir. Qanun adı altında mafyaları idarə edir və mafyalar müxalifləri aradan aparırlar. İdari İttilat özü bir mafyadır. Çünki milli mənafə üçün çalışmır. Bir qrupun mənfəətləri təmin eləmək üçün. Onlar daha çox təpavül eləsinlər. Daha çox fikirlərin cəmiyyəyə soxsunlar. İttilatın işi bu deyil. İttilatın işi budur ki, əmniyyəti yaratsın, hamını eləyə bilsin. O əmniyyətdə fikirlərin qoysunlar ortaya cəmiyyə tərəqqi eləsin. Mafiyanın işi budur ki, heç müxalif fikir tapılmamalıdır. Hətta rəqib fikir tapılmamalıdır. Çünki mafiya rəqibsiz olmalıdır. Qaçaqçılıqda iki dənə mafya olursa, bir-birlərinlə savaşarlar. Qaçaqçılıq yaddan çıxar. O zaman qaçaqçılıq əmniyyət dedi ki, bir mafya olur. Çünki onda bir-birlərinin işlərinə tədaxil eləməzdir. Hər dənki görürsünüz, qaçaqçı kürtləri vururlar. Buna görə ki, onlar dövlətə, o əsli mafya işləmirlər, ayrı mafya işləyirlər. Hərdən bir görürsün ki, bir qaçaqçı, məvadlı müxəddir qaçaqçısını tuturlar. Buna görə ki, o əsli mafyaya işləmir. Özü istəyir bir ayrı mafya yarasın, özü ya, məsələn, çox çıqqılı qaçaqçılıq istəyir eləsin, bir şey, məsələn, pul qazasın. Onlar hətta onu istəmirlər görürlər. Pəs bu. Mafya dövlətçiliyi. İranda dövləti qanuni və məşrudan danışma olmaz, mafiyalar dövlətindən danışma olur. Bu mafiya fərhəngdə var, dedik. Ruznamələrdə var, kitablarda var, radio televizyonlarda var. Məsələn, İranda sizin haqqınız yoxdur. Bir radio televizyon qurasınız, İran dövlətinin ziddinə yox, ondan müvazi. Ondan çiyinbəçiyin hərəkət edilməz, imkanlar. Qoymazlar. Bir ayrısı budur ki, o adamlar ki çalışırlar, nəkərə olsunlar, dedik o eşik amilləri sayırıq, içəri amillərini sayırıq, çox içəri amilləri sayırıq. İnsanların özlərinə, dostlarına, ailələrinə, familiyələrinə güvənləri, etimad nəfsləri yox, etimadları yoxdur. Özgüvən qorxu əsasında hamını düşmən görür. Mən özümdən deyim, mən məsələn o zamanki qanun çərçivəsində İranda jurnalistlik edirdim. Onunla belə ki qanun çərçivəsində jurnalistlik edirdim, amma mafiyanı tanıdığım üçün təhdid yerə getməzdim. Ailədən, xüsusən biraz uzaq ailədən, ya dostlardan ki, bilirdim məmurdular, bir ikisini deyərdim, gəlin gedək filan gedək. Ailəmə və ayrı dostlarıma da deyərdim, filan kəslərinlə mən gedirəm filan gedək. Niyə? Onlara etimadım yoxdur. Onlar aparıb məni öldürə bilərlər. Amma onların yanında deyim ki, mən Həsənlə, Hüseynlə, Abbasla getdim filan gedək, bunlar məni öldürə bilməsinlər, zərəli vura bilməsin, bilsinlər ki, mən dedim kimlərinə gedirəm para. Evdə də hər sözü deməzdim, uşağım var, iki sirli vurarlar, bir şapalaq vurarlar, bir qorxudarlar, qızım var, arvadım var, bunlar qorxarlar, danışarlar. Mən onları xətərə salamıram, onlardan gizlərdim fikirlərdim. Bu baxın, yəni elə eləyiblər ki, sən qorxursan, evində danışasan, evində yazasan, evində fikir. Qorxursan, yuxu görəsən.
Ucadan danışaram mən yuxuda. Biri evimdə məmur olar, bir qonağım məmur olar, bir dostum məmur olar, məni tutarlar. Görür içtimada nə qorxu var? Toplumsal qorxu dan danışıram. Mütəəssifanə cami şinasi, rəvan şinasi, içtimai ya cami şinasiye qorxu cami şinaslığı İranda əslən danışılmaz. Necə ki mafya İranda bəhs olmaz. Türkiyədə mafya həm film mövzusudur, həm xəbər mövzusudur, həm təhlil mövzusudur. Amma İranda o şeydən ki danışılmaz mafya. O şeydən ki danışılmaz rəvanşinasi tərs, qorxu, psixolojisi, rəvanşinaslığı, ruhu, qorxu ruhu, qorxu tarixi, qorxu dövləti, qorxu yaşam, gizli yaşam. Və bunun siyasi, ictimai, fərhəngi, tarixi, ədəbiyyat təsiri, bunların təsirlərini heç kəs danışmaz. İqtisadda nə dərin təsir qoyur, əslində heç kəs danışmaz. O adam ki, qorxu tarixinə, qorxu kültürünə boyun əyir və məcsul yazır, məcsul danışır, məcsul fəaliyyət edir, bu adamlar ətraflarındakı həm fikir adamlarına belə etimadları yoxdur. Mənim adım İnsaf Əlidir. Mən istəyirəm çalışam, gedirəm çalışam, Urmu gölü haqda, ana dili haqda, iqtisadımız haqda, mədənlərimiz haqda, xaricərlərimiz haqda, xaricərlərimizin hüququ yaxşı olsun, dövlət qarməndlərinin hüququ yaxşı olsun, ədliyyəmiz ədliyyə olsun, zülmiyyə olmasın, ədliyyəmiz mafiyanın əli olmasın, müstəqil olsun. Fəaliyyət edirəm. Amma adımı da İnsaf Əli qoymuram. Adımı qoyuram Günəş. Adımı qoyuram ilk. Adımı qoyuram son. Adımı qoyuram icid. Bir ad qoyuram özümə. O adınan dostlarım məni tanısınlar. Ailəm də belə yadından çıxadırlar ki, mənim hüviyyətim nədir? Məni məcburlar deyirlər ki, icid. Hamı məni icid tanıyır, heç kəs mənim adımı tanımır. Məcburam mən əslində. Əslində hüviyyətimi gizlirəm. Bu qorxu hizbilərdə də var. Hizbilər də dəqiqən məşrutədən sonra, yəni Rəhmətli Şeyx Məhəmməd Xiyabaninin hərəkatının basılmasından sonraki Hizb-i Demokrati Azərbaycan deyə bir hizbi var idi. O hizbi basılıb qətli an olandan sonra hizbilərdə adamlar çalışdılar. Əvvələn, mən hizbi deyiləm desinlər. İkinci hizbidə əgər gizlənib, hizbə girəndə adını ayrı ad desin. Ki, əgər bir zaman bunun dostları tutuldu, desin ki, məsələn, İcid var idi, amma İcidin əhsi yoxdur. İcidin əzir tanıyacaq, İcidin sizillisi yoxdur. İcid adında adam yoxdur. Bəs biri budur ki, mən çevrəmdəki onlarla ki, əlaqədə oluram, onlara etimadım yoxdur. Deyirəm, bunlar dövlət adamlar. Bunlar mafiyadırlar. Bağışlayın, dostlardan biri mənə tez-tez bir yazı yazır, ona mən bir cavab yazım, tez. Tamam, bitti. Biri budur ki, mən cəmiədə yazılan, deyilən, ya öz fikirlərim və düşüncələrimə mütməyin deyiləm. Bu da اعتماد به اندیشه، عدم اعتماد به اندیشه خودی. مثلا ضد ولایت فقیهی شعارının قابقında من ولایت فقیهین مخالفیم، ضدیم دا، اما او دا منم ضدیمه دیلیر. Burada من cəsarət eləyə bilmirəm. اعتمادım yoxdur öz fikrimə ki, bunu yazan, danışan, ولایت فقیه یعنی بیش کتوری.
Yeni Molla Azərbaycan bunu bir şeyden kışkırdı. Əmmamədən tac olmaz, Xümeyni'den şah olmaz. Azərbaycanın bu şuarıydı. Əmmamədən tac olmaz, Xümeyni'den şah olmaz. Azərbaycan bunu kışkırırdı. Ama o kışkırmaqdan sonra siz indi görün. Deyin ki, 10 tane məqalə yazılmış olsun geçen 40 ilde ki, biz ne var? Əmmamən tac ola bilməzdi, Xümeyni də şah ola bilməzdi, niyə şah oldu, nə oldu, nədir oldu, Şahınan vilayətinin nə fərqi var, əmmamə qoymaqla tac qoymağın nə fərqi var, biri başına palçar, yəni başına parçanı dolaşdırmaqla ya qızıldan bir şey qoymağın nə fərqi var, işte böyükdür da, biri qızıldan böyük qoyur, biri şey böyük qoyub başına, böyükünlə böyükün nə fərqi var, nəmətdən böyük qoy, mitildən böyük qoy, kanfadan böyük o, yündən böyük o, ya dəmirdən böyük o. Nə fərq elə? Börkün dəyişməyi ki, adın dəyişməyi ki, bir şey eləməz. Amma adamın özünün fikrinə də etimadı yoxdur. Dördüncü, bəlkə də 6-7-ci olacaqdır, çünki çoxları burada deyirəm. İnsan bilir ki, mən bir istismari və istimari şəraitli yaşıram. Nə cür? Baxın, qədim bərdə deyə, yəni qul. Nə idi? Bir də insanları dava edirdilər, yazoruna gəlirdilər, tuturlar, aparla bunlar bazarda satırdılar. Bunlar bilirdi ki, məni satdılar, bir nəfər mənə pul verdi, aldı, mənim bir sahabım var. Yəni bu cümlə bilir ki, mənim bir sahabım var, bu adamın dediğinlə getməsəm, yaşamasam, bu adam məni vuracaq, döyəcək, aç saxlayacaq, öldürəcək. Qulluq beləsidir. Qulluq dövrü ya quldarlıq dövrü beləsi olubdur. İnsanlar o kötəyi yeməsin deyə, o paltarı giysin deyə, o yemağı yesin deyə, çox kötək yeməsin, az da çörəyi də kəsilməsin, zindana düşməsin, zindan ki, yox, döyülməsin, öldürülməsin, barmağı kəsilməsin, əli kəsilməsin, deyə ki, mən bu şikəncəni getməyim, o şikəncəyə görə qəbul edeyim buna ki, mən qulanda qulluğu qəbul edir. Qulluq rəftarın mənimsi. Qulluq rəftarı nədir? Ərbaba gerək əylə. Ərbabın fikirdir, mənim fikrim yoxdur. Hər nə ərbab buyursa, ərbabı xudan sambılı məleykum, farsların varı daha. Dəqiqən o, sən nə desən ərbab, əmən yoxam, nə var ərbabdır? Ərbab nə cür icazə buyursa, mən ucuz oturacağım, duyuracağım, hara buyursa getməyəcəm, hara buyursa getməyəcəm, nəyi danışacağım, nəyi danışmadan, kimi vuracağım, kimi vurmayacağım, mən ərbabın əliyəm. Mən ərbabın ağzıyam. Ərbab istər danışaram, əhval istəyir danışmaq. Ərbab istər vuraram, ərbab istəyir vurmaram. Ərbab da istər məni döyər də sevər. Buradan o fikir gəlir ki, arvadı kişi döyər də sevər. Bu da oradan, quldarlıqdan gəlir. Və bu günləri bizim cəmiyyətimizdə arvadlar quldur. Çünki arvadlar hamısı bu günlər bizim cəmiyyətdə satılır. Bu bir vaqiyyət. O zaman ki, siz əslən qızınızı, arvadınızı kəbindən danışdınız, mehriyyədən danışdınız, cahazdan danışdınız, yəni ki, həm alan, həm satan ikisi də vəsətdə bir dənə malı qoyublar, satırlar. Mən dururam, dədənənəmi götürürəm, gedirəm bir qızı istirəm, elçi gəlmiş. Salam əleyküm, əleyküm, salam. Aa, mən sizin qızınızı, bizim oğlumuz sevibdir. Ya, bəli, oğlan gedər qıza elçi. İstirməyəm ki, bəlkə qız da gedər. Hələ burasını görməmişəm bir qız elçi gedər. Ona görə onu deyə bilmirəm. Bizim qızımız, oğlumuz sizin qızınızı sevibdir. Yəni, o sizin malınızı sevibdir. Elə bir danadır, bir öküzdür, bir eşkəkdir, bir paltardır. Qoyublar getirinə. Biz də gedirik dükkana. Dükkanda ailədir. Bunların da neçə qızı var, bəlkə neçə oğlu var. Sizin uşaqlarınızdan birin bizim qızımız sevibdir. Yəni paltarlar satırsınız, ya mağazasında lobya satırsınız, nə bilim, maş satırsınız, buğda satırsınız, nə bilim, alma satırsınız. Onlardan bir neçəsində bizim oğlan sevibdir. Birin sevib. Qiyməti neçədir? Yəni mehriyyəsi neçədir? Ağa təvəllüdü, yəni doğum tarixi üzərinə şey alacaq. Mehriyə alacaq. Yox ağa
nə xəbərdir? Biz familiyə birin tazalıqda verdik ərə, onunki bibil idi. Ağa, hələ mən şəmsini demirəm, miladı alacaq. Yəni 2018-dir bu illəri, biz 2018 qızıldan danışırıq. Ağa, istəmirik, biz qızıla almaq. Gelir qayrı adamın qızına alar. Baxın, rəsmən bir muamilədir, adım qoymayaq, özümüzdə olamayaq. Rəsmən dədə, nənə, bacı, qardaş, familiyə, bir qızı satınlar bir ayrı familiyə. Rəsmən. Və sonra da deyir ki, kim alıb, kim verib? Yəni, al, apar, hələ bəzini bu çəkirəm, verib, ar, apar, faydası gör. Olmaz qeytərərsən, qeytərəndə düşər o müşkilər. Bəlkə də qeytərmədən, o qədər ağır qoyuram ki, qeytərə bilməyəsən malı. Amerikada, Kanadada nə deyir? Deyir ki, ab, qaranti verirəm, apar ki, 6 ay işlət, 1 il işlət, əgər olmasa, qeytər malımı. Malımı, mən... Paltar qurudan almışam, bir il qarantı alırdım, dedim, bunu üstünə bir 100 dolar qoy, 4 illik al, 5 illik al. Mən 100 dolar izafi qoydum, 5 illik aldım, 5 ildə bu xərab olsa qeytərəcəm özünə. Amma İranda belə arvadı alsan, ya kişini alsan, xərab çıxsa, onu qeytərə bilməzsən. Çünki o qədər ağır səndən cərimə istəyəcəklər, yəni pul istəyəcəklər. Boşdursan da, adam sənə çək vermişdi, bu çəki aparır, nəqd eləsin. Qızı satmışdı sənə. Sən də cahaz gərək verəsən bunun qabağında. Dədənə, niyə də bir ağır ixtisal? Biz bunları danışmadığımız üçün cəmiyyəmiz, biz gərək fərqli görək, fərqli baxıq, fərqli düşünək, çünki biz inqilabi bir cəmiyyə yaratmaq istəyirik. Əgər biz istəyək İranlılar kimi, Farslar kimi baxaq cəmiyyəyə, ehtiyacı yoxdur baxaq. Əgər gələk ola biz onlar kimi fikirləşək, ehtiyacı yoxdur inqilab eləyək, çıxaq bir şey istəyək. Biz niyə istəyirik hələ şeydə? Çünki fərqli düşünürük, fərqli görürük, fərqli yaşamaq istəyirik. Bu çox mühümdür. Hər insan ki, bərdə oldu, məsələn, o xanım, bilir ki, mən ərimin sözündə gələ çıxmıyım. Ərim desə, filan yerə get, getmə, get, cinəm, gedərəm, getməsə, getmərəm. Cizdin gedənlər özləri bilirlər, xiyanət edirlər. Ərləri bilsə bunları başlarına oyun getirəcək. Buna deyirlər istismar, bərdədarlıq ya quldarlıq dövrəsi. Çünki o xanım mən dediğim kimi gərək yaşayır. Mən hətta o təfahum sözündə bir şey var. İranda hamı ayrılır bir-birindən, hamı deyir təfahumumuz yoxdur. Niyə təfahumumuz yoxdur? Çünki bu iki danadan biri o birisinin sözünə baxmır. Təfahum yəni bu ki, bu iki danadan biri çox təfahumu var. Ağa, sən nə buyursa mən ona qulaq asıram, ya kişi yarbətər gələməz. Mənim özümdə nə iradəm var, nə fikrim var, nə istəyim var, nə arzum var, nə bir şey, neysə. Mən külliyyətdə sən dediğinam. Bunu da adın qoyulur eşq. Bu eşq deyil, bu quldarlıq dövrəsidir. Bu bərdədarlıq, bu istismar dövrəsidir. Biz şərait-i istismarədə yaşamağımızı bilirik, cəmi olaraq. Çünki görürük ki, biz nəfəs çəkəmirik. Belə deyəmirik, mənim vətənim Azərbaycandır. Mənim dilim türküdür. Yazır ruzlandır, yazır Azəri. Azəri zəban, türk, türki zəban bəşdir. Yəni, kimliğim ki, mənim türkü onu unuduram, deyirəm türki zəban, yəni dili, mən məsələn indi Kanadalı yaşarlam, Kanadalı deyirəm, məsələn türk dilliyəm. Kanadalıyam, türk dilliyəm, yəni mən Kanadalı deyirəm əslində. Ya Kanadalı olsam da, dilim Kanadalı dil deyil. Mütəvəccüh olursunuz nədir oldu? Çünki mən türkü danışıram. Bunu demaqla, mən istəyirəm deyəm ki, ağa, məni xarici görməyin ha. Əslən o gələk səni xarici görə, sən gələk biləsən ki, o düşməndir. Sənə deyir ki, sən xaricəlisən, bura sənin vətənin deyil. Adam deyir, əvvəl mən İranı sevirəm, əvvəl mənim vətənim İrandır, sonra Azərbaycan. Onu da onlar iki istəyirlər deyilsinlər, yox deyir, atropatıqan, nəmələn, filan, bəhman. Bu adam əslində bilir ki, bir dənə quvvi qahirə müsəllət var. Hakim bir qudrət var.
ki o buranı işgal edibdir. Bu sözün xilafın iddia eləyəni tutur, vurur, kəsir, əsir. İşin əlindən alır, işindən eşiyə salır. Eləyə bilər əmvalını müsadir eləyə. Bu adam bunu bülür içəridə. Ondan qaçmaq üçün deyir, Azəri, Azəri zəban, Türki zəban. Vətən İran, baba, Farsı dil, rəsmi dildi, biz elə onu görəm. Yəni, bu bilir ki, bir Farsı dil var, bir Türki dil var. Və bilir ki, özü Türkdür. Amma bərdədir. Fikri baxımından, siyasi baxımından, iqtisadi baxımından bilir ki, mən bərdiyəm. Mən əşadə bəxiyəm, mən əşadiyəm, ərbab yer izafəsi qalsa mənə verir. Ərbab ciyər izafəsi köhnəsini verər mən ciyər. Pəs bu da bir istimarçılıq müstəmirə olmaq toprağıdır. Mən iddia edəmirəm, bura mənim torpağımdır. Mən türkəm, mənim tarixim var, ədəbiyyatım var, mənim dilim var. Niyə mən bu torpaqda? Mənim dilim rəsmi deyil. Adam deyəmir ki, aha İranın 30 neçə dənə ustanı vardı. Bunların Azərbaycanda fars yoxdur. Azərbaycan iyalətlərində siz Azərbaycan şərqi, qərbi, Ərdəbildən tutun keçsiniz, Zəncanda, Xəzində, Həmədanda, Həmədanda biraz fars olsa olar məsələn. Qəzvində də azdan çoxdan bəlkə olar. Amma o bunlarda əsən fars yoxdur. Kürdistanda fars yoxdur. Kirmanşahda fars yoxdur. Kürd bölgələrdə danışıraq. Bəlutistanda bəlkə Ərtiş var. Ərtiş şiası papaslarının farsı ola var. Bəlkə var, bilmirəm nə qədər var. Türkmenistan-ı cünubidə fars yoxdur. Ondan sonra gəldik, getdik. Qətən əl-əhvazda vardır. Doristanda azdan çoxdan fars ola bilər. Baxın, bir çox iyalətlərdə, ustanlarda ustan yox, iyalət fərqlidir. Çünki iyalət, məsələn, Azərbaycan, Türk yaşanan yerə bir iyalət deyirlər, Kürdlər yaşanan yerə bir iyalət deyirlər, Farsistana bir iyalət deyirlər, Bəlutistan bir iyalətdir, Ərəbistan bir iyalətdir, Türkmenistan bir iyalətdir. Bunların iyalətlər dil əsasına və din əsasına. Amma görürük ki, bu iyalətlərdə, ustanlarda bir çoxunda fars yoxdur. Amma hamısında istisnasız türk var. Həm də 10 nəfərdən, 50 nəfərdən ərtişdən danışmıyor ha. Ərtişə bütün deyiləcək, buranın yerə gedər. O hesab olmaz. Bəlkə o adamlardan daşır ki, orada yaşırlar, orada dölürlər, orada yüzlər ildə orada yaşırlar. Kəngər bəndərində, Bəndər Abbasının ətraflarında, Bəndər Abbasında və Bəndər Abbasının ətraflarında, o xəlicə, ərəbiya xəlicə fars dedikləri yerdə, ora Kəngər şeydi da, boğazı. Kəngər boğazında, Türkcəsi Şah Abbas dövründən, Səfəvi dövründən oranın adı, Kəngərdir. Kəngər dövründən bu məntəqənin bir çox insanı, yəni 500 ildir, 500 ildən çoxdur, türk yaşır. İndi hangi dil rəsmi ola bilər? O dil ki, 31 ustanın içində heç olmasa 25-də yox ki, 10-da yoxdur. O rəsmi ola bilər, yox, o dil ki, hər 31 ustanda var. O rəsmi ola bilər. Bu istimari şəraiti biz bilirik. Mən istirdim ki, valla buna bir 19 dana, 20 dana şey yazmışdım və vəsətdə də hərdən bir şey düşür yadıma onları sizə deyəm. Amma görürəm ki, 50 dəqiqə, 51 dəqiqədir biz burada çeyiririk, danışıram. İcazə buyursanız elə burada sözü kəsim, qalsın gələn bərnaməyə. Gələn bərnamədə buradan idamə verərik ki, bu qorxu şəraiti nədir? Bir qısa ara verək, icazəsindən. Bir qısa aradan sonra
haber yazmak bölümüyle xidmət üzrə olacağım. Buyurun. Alıp sinesine demir aşık söyler yine Urmu gölüm lay lay sene Gemin gelsin bir bir mene Gemin gelsin bir bir mene Gelsin bir bir mene Urmu gölüm lay lay sene